Salam, hər vaxtınız xeyir əziz şagirdlər. Mən Sonu Məmmədova, Ellər Akademiyinin Azərbaycanlı müəllimi. Bildiyiniz kimi bugün yeni tədris ilinin ilk sınağı keçirildi və indi 10-cu sinif Azərbaycan suallarına sizinlə bir yerdə nəzər salaq. Deməli, 27-ci sualda hansı dərəcədəki hər iki sözdə eyni hərf buraxılmışdır? Sünbüldə n, lampada m, bu getdi. Əşyəvidə ə, ədabazda a, bu da getdi. Büllurda ü, ülvidə i, bu da getdi. Kineskopda da, odekolonda da E olduğu üçün cavab B variantı olur. Sərişdə də T, mövcudda isə D, ona görə də cavab olur B variantı. Daha sonra uyğunluğu müəyyən edin. Bir fərq olsun, deyiliş və yazılış arasında 2 fərq olsun, bir də 3 fərq olsun. Deməli, abatdıq şəklində tələffüz olunur. Ona görə də 3 fərq var. Yəni gedir 3-ə. Səbirsizliklə, deməli, burada L, D-yə keçir. Ç, xışdırıq olur, L, N-ya keçir, əlavə olaraq da N gəlir. Ona görə 4 fərq olmuş olur, heç birinə getmir. Seyrəkdə xışdırıq olduğu üçün 1-ə gedir, 1-ə yazırıq Y. İtaətsizlik təkcə L, D-yə keçir, bir də Ç, xışdırıq olur, yəni 2 fərq olmuş olur və 2-yə gedir. Görünməyən, burada da N, M-ya keçir və Ə qapalı sayta keçdiyi üçün 2 fərq olmuş olur və bu da ortaya gedir, yəni 2-yə gedir. Deməli, 1-ə Y, 2-yə B, S, 3-ə A. O da bizim A variantımızdadır. Ona görə də 28-ci sualda cavab olur A variantı. Daha sonra 29. Hansı nümunədə bir-biri ilə antonim olan sözlər işlənməmişdir? Böyük və xırda antonimdir. Bu çıxdı. Daha sonra gecə, səhər gözümüzə sataşır. Bu da antonimdir. Nəşə və qüssə, bu da antonimdir. Əsarət və hürriyyət antonimdir. Burada acı və şərbət antonimə oxşasa da biz bunu antonim saya bilmərik. Çünki acı sifətdir, amma şərbət isə isimdir. Ona görə də bunlar antonim ola bilməz və cavab Y variantı olmuş olur. Daha sonra 30-cu sualda deməli, burada Ç hərfi ardıcıl olaraq bu səsləri versin. Zəhmətkeşdə elə birinci Ç-dır, tipikdə isə K-dır. Elə bu cavabımız deyil. Açıq-aşkar C olur, əzikdə xışdırıq olur, bilik almaqda özündən sonra sait gəldiyi üçün bu Y kimi cinciltili tələffüz olunur. Ona görə də elə ardıcılımız bu oldu. Sənətkarda Ç eyni oxunur. 8-likdə birinci Ç olduğu kimi qalır, ikincisi C-yə keçir, ardıcıllıq düz gəlmir. Seçkidə də yenə birinci C olur, amma sonra da Ç olur. Ardıcıllıq düz gəlmir və cavab olur B variantı. Daha sonra 31-ci sualımız. Frazeoloji bileşimlərdən biri aman vermək ifadəsinin sinonimidir. Frazeoloji sinonimini seçəndə o da frazeoloji olmalıdır və mənaları da oxşar, mərhəmət göstərmək, yəni B variantı olur. Aman vermək, mərhəmət göstərmək həm hər ikisi frazeoloji birləşmədir, həm də həqiqətən də sinonimdir. Deməli, 31-də olur B variantı. 32-ci sualımızda sual işarəsinin yerinə yazıla biləcək sözü seçməliyik. Deməli, burada əgər bu sözü qoysaq, olur bəstələ. Və qarşı olmayan samit olacaqlı. 2 çar samit amma yanaşı işlənmiş olmayacaq. Çünki S və D olmuş olur. Bunu çıxırıq. Elə hoppanmaq sözündə də 2 çar samit yanaşı olmayacaq. Çünki tələffüzdə biri B olur, N, M olur. Yəni burada 2 çar samit yanaşı işlənmiş olmaz. Təşkildə yenə C olduğu üçün burada da 2 çar samit yanaşı işlənməyəcək. Aşkarda da həmçinin, ona görə də cavab sənətkar olur. Çünki sənətkar ilə sənətkar oxunur, yəni ilə bu şəkildə oxunur və baxsaq, həqiqətən də qarşı olmayan samit varmı? Var. N ilə R var məsələn. 2 çar yanaşı işlənib T və Q. Çar və cincil samitlərin sayı bərabərdirmi? Daha doğrusu eyni deyil. Bəli, eyni deyil. S, Q, T 3 dənə çarımız var, amma 2 dənə cinciltilimiz hər tərəfli, yəni cavabımız uyğun gəlir. Ona görə də olur Y variantı. Daha sonra 33-cü sualda amonimliyə malik olan sözlər. Gəlin görürük ki, elə gözümüzə sataşır. Vurğusuna görə mənası dəyişən sözdür, amonim deyil. Nərə uzanmaya görə fərqlənir mənası, bu da amonim sayılmır. Daha sonra baş sözü çox mənalıdır, bunu da çıxırıq. Səpin sözü vurğuya görə dəyişir, bunu da çıxırıq. Cavab C variantıdır. Çat biri var harasa çatmaq mənasında. Biri də var ki, divardakı çat, qala biri var tonqal qalamaq, biri də var tikili qala, kürə biri var kürə şəkilli mənasında, biri də var ki, kürə alət mənasında. Ona görə də cavab olur C variantı. Daha sonra 34-də biri məntiqi baxımdan sıranı tamamlamır. Təşəxxüslü yekəxana, bunların hamısı özündən razı deməkdir.
və lovğa ola bilər, iddialı ola bilər, forslu, təkəbbürlü də ola bilər, amma dikbaşlıq olmaz artıq. Niyə? Çünki bunlar sinonimdir, sifətdir, amma dikbaşlıq isimdir. Əgər dikbaş olsaydı seçə bilərdik. Amma dikbaşlıq isim olduğu üçün bunlar sinonim saya bilməz və ardıcıllığı pozur. Ona görə də cavab C variantıdır. Sonra 35-ci sualımızda tələffüz şəklində verilmiş sözlərdən hansını müxtəliflik kiçik mənalı sözlər kimi düşünmək olmaz? Qanadlı biri var, əlini qanatdı. Bir də var ki, deməli, qanad mənasında. Məsələn, çəkdiyi şəkil qanaddır. Yəni qanaddır mənasında. Sonra bələyə, biri var kaş uşağı bələyə, arzu şəklində, biri də var ki, bələk ismi olaraq. Yardım, biri var təcil yardım isim kimi, biri də var ki, odunu yardım mənasında feil kimi ola bilər. Dəliyə, biri var dəli mənasında, bir də var ki, dələ mənasında, dələyə, məsələn, bax, dəliyə bax. Hətta dəlik mənasında da üç cür düşünülə bilər. Ona görə bu yox. Bitirmək sözünü isə bir cür düşünə bilərik. Ona görə də cavab olur E variantı. 36-da isə yükü arası kəsilmədən nəql edən qaldırıcı mexanizm mənasında deyir. Elevator olur cavab, yəni B variantı. Qrammatika suallarımız bitdi. Mətni əgər sınaqda iştirak eləməyən şagirdlərimiz varsa, ekranı dondurub mətni oxuyub, yenidən suallara nəzər sala bilər bizlə bir yerdə. Biz isə birbaşa başlayaq. Deməli, 37-ci sualda yerdə bir xırda qırıq belə qalmağa qoymadı cümləsi mətnin neçənci abzasını artırıla bilər? Bu əslində ikinci abzası artırıla bilər. Niyə? C variantı olacaq. Çünki burada nəticədə qaya parçalandı, dağıldı. Bu parçaları diqqətlə topladı, arabalarla Çinə göndərdi. Bax, elə burada tam uyğundur. Yəni, xırda bir qırıq belə qalmağa qoymadı. Daha sonra 38-ci sualımızda üzərində rəqəm yazılmış sözlərlə bağlı uyğun olmayan fikirlər bizdən soruşur. Üzərində rəqəm yazılmış sözlərimizə baxsaq, deməli, taxta çıxmaq sözüdür, işarəliyik hətta bu şəkildə. Daha sonra ikinci odun yığdırmaq sözüdür, sonra od vurmaq sözüdür. Daha sonra bərəkətini itirmək sözüdür. Bir də səsləri kəsilir sözləridir. Deməli, baxaq. Birincidə bizdən bu arada səhvi soruşursa, bunu da xüsusilə qeyd etmək lazımdır. Birincidə nə idi cavabımız? Taxta çıxdı. Birincidə bu idi. Deməli, buna uyğun yazıb ki, məcazi mənadadır. Oturdu sözlə əvəz edilə bilməz. Məcazi mənada olmağı doğrudur, taxta çıxdı. Amma ki, yəni hakimiyyətə gəldi mənasındadır. Amma oturdu sözü ilə əvəz edilə bilməz yazıb, əslində əvəz etmək olar. Yəni, taxta oturdu, yolun təkin taxta oturdu. Elə bu da hakimiyyətə gəlmək mənasında işlənə bilər. Ona görə uyğun olmayan olaraq bunu götürürük. Daha sonra ikinci sözümüz odun yığdırdı. Odun yığdırdı məcazi mənada deyil, bəli, doğrudur. Yüklətdi sözlə əvəz edilə bilər. Odun yüklətdi, bu doğrudur. Bunu çıxırıq. Üçüncü sözümüz od vurdu. Bu məcazidir. Bu da elə yazıb. Özündən əvvəlki sözlə birlikdə yandırdı. Bəli, od vurdu, yandırdı mənasındadır. Bu doğrudur. Bunu da çıxırıq. Daha sonra dördüncü sözümüz bərəkətini itirdi. Bərəkətini itirmək məcazi mənadadır. Bu da elə yazıb. Balaca uşaq anasını verdiyi pulu itirdi. Eyni üslubu funksiyadadır. Xeyr, eyni deyil axı. Burada pulu itirmək həqiqi mənadadır. Ona görə də uyğun deyil, götürürük. Və səsləri kəsilir. Səsləri kəsilmək nə deməkdir? Yəni artıq susmaq mənasındadır. Susurdular. Deyir, həqiqi mənada deyil. Bəli, həqiqi mənada deyil. Nəfəsi kəsilmək birləşməsindəki sözlə eyni üslubu funksiyadadır. Əslində nəfəsi kəsilmək, yorulmaq mənasındadır burada. Məcazi olsa da, amma eyni üslubu funksiyada olmadığı üçün bunu, yəni eyni üslubu funksiyadadır. Bir dəqiqə. Bizdən səhvi soruşur, beynimiz qarışmasın. Deməli, səsləri kəsilir. Həqiqi mənada deyilmi? Aha, həqiqi mənada deyil. Bunlarsa doğrudur. Nəfəsi kəsilmək birləşməsindəki söz ilə eyni üslubu funksiyadadır. Biz ümumi baxmalı deyilik. Yəni, burada məcazi mənadadır. Səsləri kəsilməkdə də məcazi mənadadır. Ona görə bu doğrudur. Yəni, eyni üslubu funksiyadadır. Bununla işimiz yoxdur. Deməli, cavab olur 1-4. Elə, yəni B variantı. Daha sonra mətnə əsasən yanlış fikir soruşur. Düşlərin torpağındakı bolluğun səbəbi qaya idi. Bəli, bu doğrudur. O qaya getdi, bərəkət də bitdi. Yolun təkindən sonra ən azı 2 xaqan düşlərə başçılıq etdi. Orada bir cümlə var, deyir, nə yeni xaqan dərman ola bildi. Yəni, yolun təkin öldü, yerinə başqası gəldi. Nə yeni xaqan dərman ola bildi, nə də ondan sonra gələnlər. Deməli, 2-3 nəfər olub ən azı.
Ona görə də hardaydı? Hə. Ona görə də bu fikir də doğrudur. Köç səsləri təşdi haldən gəlmirdi. Bəli, burada yazmışdı heyvanlar, quşlar. Ona görə də təşdi hal deyil idi. Bu da doğrudur. Daim yer dəyişdiyi üçün köç sədası heç vaxt susmadı. Amma burada yazmışdı ki, axırda susur. Orada artıq Turfan ölkəsinə gələndə artıq səslər kəsilib, burada yerləşiblər. Ona görə də səhv cavabımız D variantı olacaq. Yəni düzgün sualın cavabı D variantıdır. Bizdən yanlış soruşurdu. Çinli elçi ağıllı və uzaq görən bir adam idi. Bəli, o qüdrətin bu qayada olduğunu bilirdi və götürüb aparır. Həqiqətən də yəni, ağıllı və uzaq görən olduğunu görürük. Ona görə də 39-da olur D variantı. 40-cı sualda mətnə əsasən uyğun olmayan fikri, yəni səhv fikri seçməliyik. Yulun Təkin xalqının qüdrətinin səbəbindən xəbərsiz idi. Bu doğrudur. Mətndə bu haqda məlumat var. Hətta yerini sizə göstərə bilərəm. Deməli, burada yazıb ki, 30 nəsildən bəri türklər üçün müqəddəs olduğunu bilmirdi. Yəni bu qayanın. Ona görə də bu doğrudur. Mətndə var. Bizdən uyğun olmayan soruşur, biri çıxaq. Türklər torpağın təbiətin onlardan küsdüyünü, üz döndərdiyini düşünürdülər. Bu da var. Başa düşdülər ki, bu ölkənin təbiəti, suları daha onları istəmir. Ona görə bunu da çıxırıq. Bu da düz fikirdir. 1-2-ləri çıxsaq, əslində elə cavabımız hazır olmuş olur. Çin hökmdarı qorxduğu üçün qızı Kiulini Yulun Təkinə verirdi. Yulun Təkinə yox, Yulun Təkinin oğluna. Ona görə yanlışdır. Mətndə bu haqda məlumat yoxdur, lakin ehtimal edilə bilər. Yulun Təkindən sonra taxta Qali Təkin çıxdı. Bəli, belə bir şey fakt yazmayıb, amma oğlu Qali Təkin idi. Ehtimal eləyə bilərik ki, oğlu çıxıb. Ona görə bu doğru yerdədir. Çinli elçi bu addıma görə öz hökmdarı tərəfindən mükafatlandırıldı və vəzifəsi qaldırıldı. Bu da ehtimal ola bilər. Doğrudur, doğru yerə yazıb. Tan sülaləsi təxminən 3 əsr hakimiyyətdə olmuşdu. Bu ehtimal deyil, bu faktdır. Ona görə də cavab olur 3-6. Çünki burada yazıb ki, 300 il hakimiyyətdə olub. 300 ildə 3 əsr elədiyi üçün bu ehtimalın altında olmamalı idi. Bu faktın altında olmalı idi. Və cavab olur A variantı. Daha sonra 41-ci sualımızda mətn ideyasına uyğun hikmətli kəlam müəyyən edin. Yersiz gəldi, yerli qaç. Əslində bu o qədər də uyğun deyil, çünki burada kimsə gəlib bunları qovmurdu. Yəni Yulun Təkinin öz səhvi olur da. Bu qayanın qədrini bilmirlər. Daha doğrusu Xaqan bilmir. Deməli, türklər üçün müqəddəs olduğunu bilmədiyi üçün onu verir və bütün bərəkət itmiş olur. Yəni mətndə bundan söhbət getdiyinə görə əsas məsələ bu deyil. Köhnə yurdun qədrini təzə yurda bilərlər. Bu da o qədər də uyğun deyil. El bir olsa dağ oynadar yerindən, elin birliyi burada əsas fikir deyil. El ilə sığar evi və sığmaz, bu da o qədər də yox. D variantını götürə bilərik. Zər qədrini zərgər bilər. Yəni bu qayanın qədrini təəssüf ki, Yulun Təkin bilmir. Çinlilərə duyduğu heyranlığa görə, yəni bu qayanın qədrini bilmədiyinə görə, müqəddəs olduğunu bilmədiyinə görə onu verir və amma o elçi Çinlilər bunun qədrini çox yaxşı bildiyi üçün onu istifadə edib, hətta parçalara bölüb müəyyən yerlərə dağıdıb bərəkət yayırlar. Ona görə D-ni götürə bilərik. Daha sonra 42. Nəticədə yazıb Yulun Təkin qızın qarşılığında qayaları verdi. Səbəb nə idi? 3 dənə səbəb yazmalıyıq bura. Əslində həmin cümlədən əvvəl elə o 3 səbəbi də vermişdi gənclər. Baxaq hətta sizə göstərim. Deməli burada yazıb ki, qızın qarşılığında qayanı verdi. Elə bundan əvvəlki cümlələrə baxsaq, bir bunu köçürə bilərik. Yulun Təkin Çinlilərə heyranlıq duyurdu. Bu bir səbəb. Sonra ikinci səbəb, milli duyğuları zəif bir xaqan idi. Üçüncü səbəb, Qutlu qayanın 30 ildən bəri türklər üçün müqəddəs olduğunu bilmirdi. Əlimizdə elə gül kimi 3 dənə səbəb oldu. Bax, bu üçünü də bura köçürə bilərdiniz. Əgər köçürmüşsünüzsə tam bal alacaqsınız. Daha sonra mətnin məzmununa uyğun olmayan cümləni müəyyən edin. Mətnin məzmununa uyğun olmayan cümlə elə burada oxuyanda yəqin hiss eləmişdiniz hər biriniz. Mən dərsə gedəcəm, amma yenə də elə oxuyan kimi hiss eləmişdim. Nə qədər tələsik oxusam da. İnanıram ki, siz də hətta diqqətli oxumusunuz imtahanda və gözünüzə çarpıb. Burada deyir ki, sülalə, qohumluq və varislik hüququna əsasən bir-birinə vəz edən hökmdarlar sırasıdır. Bax, bu cümlə sülalənin tərifini verib bizə. Bu, bura uyğun deyil. Ona görə də sualın cavabı olaraq şərhlədiyim cümləni köçürməliydik. Köçürmüsünüzsə tam bal olmuş olacaq. Daha sonra mətndə çərçivəyə almış hissədən bir-biri ilə qarşılıq təşkil edən ən azı 2 cütlük tapın. Qarşılıq təşkil edən yeni sinonim olanlar deyir. Burada deməli tapsaq, burada nə tapa bilərik? Məsələn, bayaq elə mətn oxuyanda gözümə dəymişdi. Parça söz ola bilər. Daha sonra parça sözünə uyğun bir söz var idi burada. Tapa bilsəm, deməli, hissə. Elə həmin cümlədədir. Parça və hissəni demək olar.
Sonra bolluq və bərəkəti demək olar. Yazmısınızsa doğrudur. Sonra meydana gəlməklə burada yaranmaq var idi. Yaranmaq və meydana gəlmək eyni şeydir. Bunları da yazmaq olar. Elə üçünü tapdıq artıq. Daha sonra deməli 45-ci sualda mətnin tünd karefe ilə verilən hissəsinə əsasən cədvəli doldurun. Üslubuna uyğun səciyyə xüsusiyyət və nümunə ilə təzəcə bunu şagirdlərimlə detallı şəkildə müzakirə eləmişik. Deməli, çərçivədə verilmiş hissəyə baxsaq, daha doğrusu sualı axıra qədər oxumadıq bir dəqiqə. Mətn üslubuna uyğun səciyyə və xüsusiyyət tünd qara hərflərlə, tünd qara hərflərlə verilmiş hissədə mətn üslubu nə üslubudur? Baxaq. Mətn üslubu lazım deyil əslində. Tünd qara hərflərlə verilmiş üsluba baxmalıyıq. Aha. Nə yeni xaqan dərman ola bildi xalqın dərdinə, nə də ondan sonra gələnlər sanki yer üzünün bütün qara buludları yığışmışdı onların başına. Dərd elə dərd idi ki, dərmanını tapmamaq onları başqa bir dərdə salırdı. Deməli, bu bədii üsluba xas olduğu üçün biz nə yazarıq? Üslubu xüsusiyyətinə, birinci sütuna. Yaza bilərdik ki, məsələn, məcazilikdən istifadə, yəni məcaziliyə geniş yer verilməsi. Nümunə də qabağına sağ tərəfə yaza bilərik, dərdə salırdı. Deməli, baxın göstərim. Bura yazırıq, məsələn, məcazilik. Burada nümunə yazırıq ki, dərdə salırdı. Bu bir. Sonra bu cümlədə bədii üsluba uyğun başqa nə işlənib? Məsələn, inversiya var. Xalqın dərdinə dərman ola bildi olmalıdır və yaxud da buludları yığılmışdı onun başına yığılmışdı olmalıydı. Deməli, yaza bilərik ki, inversiyadan istifadə, mən qısaca yazdım və həmin o dediyim nümunə, yəni yazmağa vaxt çatmayacaq uşaqlar dediyim kimi dərsə getdiyim üçün. Daha sonra, yəni əsas odur deyirəm sizə, yəni siz qeydlərini götürə bilərsiniz. Daha sonra başqa nə var? Elə əsas inversiyanı tapdıq. Sonra təzad da var hətta. Dərd və dərman. Bunu da yazmaq olar. Dərd və dərmanı da təzad olaraq yaza bilərik. Deməli, bura yazırıq təzad. Qabağına da yaza bilərik dərd və dərman. Yəni bu şəkildə. Daha sonra 46-cı sualda mətnin giriş hissəsindəki boşluğu məzmununa uyğun tamamlayın. Giriş hissəsinə qayıtsaq, deməli, burada əgər bu hissəni oxumusunuzsa diqqətli, buranı qəşəng bərpa eləyə bilərdiniz. Əgər siz də ona bir şey göndərmək istəsəniz, məsələn, nə yazmaq olar? Yazmaq olar ki, qutlu qayanı bizə verə bilərsiniz. Bax, bura yaza bilərik. Çünki qutlu qayanı istəyir ki, sonrasında bu haqda məlumat görmüş oluruq. Bir sözlə nöqtələri necə yazdıq, nöqtələri necə tamamladıq, yaza bilərik ki, qutlu qayanı bizə verə bilərsiniz. Daha sonra, deməli, 46-cı sual. Bu son sualımız idi mətnə aid. İndi isə o bir mətnə baxaq. Cici filmlərin uşaqlara təsiri. Mən də bunu bayaq elə bir neçə saniyə vaxt ayırıb oxudum. Elə isə bir yerdə sizdən suallara baxaq. 47-ci sualda görək nə deyir? Aşağıdakı sualların birinin cavabını mətndən tapmaq mümkün deyil. Uşaqların məktəbə və televiziya qarşısına keçirdiyi zaman arasındakı fərq təxminən nə qədərdir? Birində yazmışdı 13.000 saat keçirirlər. Birində isə 18.000 saat. Deməli 5.000 saat arasında fərq var. Bunun cavabını tapmaq mümkündür. Cici filmlərindəki kadr dəyişikliyi uşaqlara necə təsir göstərir? Bu da yazılmışdı. Sadəcə indi həmin cümləni tapsam. Amma dəqiq var idi orada. Hətta kadr sözünü yazıb. Kadrların tez-tez dəyişməsi körpə beyində qarışıqlığa səbəb olur. Deməli bu da var. Şiddət mövzulu cici film izləyən şagirdlərin yaşlarına fərqi nədir? Orada yazmışdı, neçə qat aqressiya artır. Bu da var. Uşaqların təqlid etmə bacarığı nə vaxtdan yaranır? Bu da var idi. Yazmışdı ki, deməli, burada təqlid etmə deyildi. Burada. Bircə dəqiqə. Yox, təqlid etmə bu deyil. Təqlid etmə amma var idi hardasa. Burada. Deməli, 2-3 yaşdan başlayaraq təqlid etmə qabiliyyəti uşaqlarda formalaşır. Bunda cavabı var. Müasir uşaqların yeni tipli cici filmlərinə maraq göstərməsinin səbəbi nədir? Bu yoxdur. Yəni, 47-də cavab olur Y variantı. 48-də mətnin hansı iki abzası əslində birləşərək bir abzas şəklinə verilməlidir? Burada fikir vermişdinizsə 5-6-cı abzasda birləşdirilməlidir. Çünki yazıb ki, şiddət mövzulu cici filmləri izləyən uşaqlar daha sonra yaşıtlarına görə 3 qat daha aqressiv olurlar. Bu aqressiyanın nəticəsində deməli aqressivlikdən danışır. Ona görə də həmin abzasın davamıdır və cavab olur 5-6, yəni Y variantı. Daha sonra 49-cu sualımızda mətnə əsasən doğru olmayan fikir müəyyən edin, yəni səhv fikir axtarırıq.
Uşaqlarda təqlid etmə qabiliyyəti yarandığı üçün cizgi filmlərdəki səhnələri həyatda görmək istəyir. Bəli, həmin cümlə bayaq göstərdiyim yerdə var. Uşaqların gələcəyi və psixoloji sağlamlığı üçün heç bir cizgi filmini izləmələri düzgün deyil. Yox, bu artıq səhvdir. Məncə bunu hamı düz yazmış olar. Uşaqların heç 2 yaşı tam olmamış televizora maraqları yaranır. Bəli, yazmışdı 18 aylığında, yəni 1 yaşı yarım eləyir, doğrudur. 9 yaşlı uşaqlarda diqqət və dəqiq izləmə kifayət qədər inkişaf etmiş olur. Bəli, yazmışdı 6-11 yaş arasında diqqət və dəqiq izləmə inkişaf eləyir. 9 yaşda onun arasında olduğu üçün götürə bilərik, doğrudur. Uşaqların televiziya qarşısında məktəbdən daha çox vaxt keçirməsi, bəli, bu da bayaq dediyim məsələ 18.000 saat. Ona görə də bu da doğrudur, cavab olur B variantı. 50-də mətn məzmununu nəzərə alaraq birinci abzadsdakı nöqtələn yerin hansı ifadə yazıla bilməz? Deməli, bu tip filmlərin uşaqların psixologiyasında mənfi izlər buraxdığını söyləyirlər. Yəni mənfi bir şeylər yaza bilərik. Deməli, dərin izlər buraxdığını söyləyirlər olar, silinməz izlər buraxdığını, unudulmaz izlər buraxdığını, sağalmaz izlər hamısı olar, amma səthi izlər buraxsaydı elə bu qədər danışmazdıq da, səthi deyil, tam tərsi, yəni iz buraxır, vacib bir şeylər yazmalıyıq. Bura ona görə də cavab A variantıdır ki, səhvdir. Daha sonra altına xətt çəkilmiş söz aşağıdakı cümlələrdən hansında mətndəki funksiyasında işlənib? Altına xətt çəkilmiş sözdə deyir ki, yenicə ətraf aləmlə tanış olur. Burada baxsaq, mənim aləmimdə, burada mənim dünyamda demək istəyir məcazi mənada. O sənət aləmində, sənət dünyasında, heyvanlar aləmi, ətraf aləm, bəli, cavab C variantıdır. Xəyal dünyası, xəyal aləmi burada dünyası mənasındadır. Füzuli söz dünyasının hökmdarıdır. Burada da yenə də dünya mənasındadır. Cavab olur C variantı. 52-də uşaqlarda televizora maraq 18 aylığında yaranır fikri ilə müasir cizgi filmləri uşaqlara həyatı öyrətmir fikir eyni araşdırma nəticəsində ortaya çıxmışdır. Bu doğrudurmu, yoxsa yanlışdırmı? Əlbəttə ki, yanlışa tik qoymalıyıq və fikrimizi necə əsaslandırırıq? Orada uşaqlar yazmalıydıq ki, hətta sizə yerini də göstərim. Bircə dəqiqə. Deməli, burada yazmışdı ki, hansı bir dəqiqə, neçə aylıq demişdi? 18 aylıq söhbəti, bir də həyatı öyrətmir söhbəti. Həmin sözləri tapa bilərsiniz. 18 aylıq söhbəti buradadır. Həyatı öyrətmir söhbəti isə deməli. O da buradadır. Deməli, biz nə yaza bilərik əsaslandırmada? Yazmalıyıq ki, yanlışdır, çünki mətnin 3-cü abzasında Amerikada aparılan bir araşdırma nəticəsində uşaqlarda televizora marağın 18 aylığında yaranması qeyd olunur. 5-ci abzasda verilən başqa bir araşdırma isə, çünki burada yazıb, 5-ci abzasda verilən başqa bir araşdırmada isə müasir cizgi filmlərinin uşaqlara həyatı öyrətmədiyi deyilir. Bax, bu şəkildə yazmışsınızsa tamına doğrudur. Daha sonra 53-də mətndə tünd şriftlə verilmiş sözlərin qarşılığını müəyyən edin, yəni əvəz edicisini. Tünd şriftlə verilmiş sözlərə baxsaq, təbliğ edən, görək nəyinə əvəz eləmək olar. Uşaqlarda aqressivlik, zorakılıq yaradan cizgi filmləri çoxalır, insani keyfiyyətlər təbliğ edən cizgi filmlər isə azalır. Yəni, insani keyfiyyətlər ötürən cizgi filmləri, insani keyfiyyətlər yayan cizgi filmləri yazmışsa doğrudur. Daha sonra ikincidə böyük zərər verir, ziyan vurur, yaza bilərik. Daha sonra üçüncümüz hanı zorakılığa meylləndirdiyi ortaya çıxardı. Zorakılığa məsələn maraq saldığını, meyllənmək, maraq salmaq bir-birinin qarşılığıdır yazmaq olardı. Daha sonra 54. Bunu elə təzəcə şagirdlərimlə müzakirə eləmişdik, taktikasını öyrətmişdim. Əminəm ki, hər biriniz düz yazmısınız. Deməli, burada üslubu xüsusiyyətlərlə bağlı sualdır. Maddə 1. Cizgi filmlərində siqaret və spirtli içkilərin yer aldığı kadrların yayımlanması qadağandır. Maddə 2. Milli bəşəri dəyərləri üzrə işlətdirməlidir. Deməli, bu rəsmi publistik üslubdadır. Deməli, əsas mətn hansı üslubdaydı bəs? Cizgi filmlər haqqında bizə məlumat verdiyi üçün publistik üslubdaydı. Bu isə rəsmi şüzar üslubdadır. Deməli, biz nə yaza bilərik? Əsas mətnə yaza bilərik ki, publistik üslubda olduğu üçün kütləvi anlaşılandır, xalq danışıq dilinə yaxındır, sadədir, sadə dildədir və s. Rəsmi şüzar üsluba nə yaza bilərik? Yazırıq ki, altından rəsmi şüzar üslubda olduğu üçün fikrin standart formasında verilməsi əsasdır. Daha sonra sintaksi məhduddur. Bax, bu kimi şeylər yaza bilərik. Ortaq nə yaza bilərik? Hər ikisində ədəbi dil normalarına tabi olur, hər ikisi funksional üslublara aiddir və s. yazmaq olar. Bu arada qayda olunurmu? Bəli, olunur. Daha sonra
55-ci sualda mətnə əsasən hansı yaş qrupunda olan uşaqların şiddəti, aqressiyanı formalaşdıran dizi filmlər izləməsi daha zərərlidir? Fakt gətirməklə əsaslandırın. Orada mətni diqqətlə oxuyanlar məncə bu sualı çox rahat cavablandıracaq. Qeyd eləmişdi ki, 6-11 yaş qrupuna aid uşaqlarda izlədiyi proqramların təsiri daha çoxdur. Çünki bu yaş qrupu uşaqlarda diqqət və dəqiq izləmə tam inkişaf etmiş olur. Bax elə bu sualın cavabıdır. Deməli yazırıq ki, cavab olaraq nə yazmalıyıq? 6-11 yaş qrupu yazırıq. Və bunu yazandan sonra fikrimizi əsaslandırırıq ki, elə bayaqki dediyim cümlə ilə. Çünki, belə yazmalısınız ki, çünki mətndə 4-cü abzasda bu qrup uşaqlarda izlədiyi proqramların təsirinin daha çox olduğu deyilir. Çünki diqqət və dəqiq izləmə tam inkişaf etmiş olur. Və belə yazmışsa doğrudur. 56-da mətndə hansı üsluba uyğun olmayan cümlə var? Burada elə fikir vermişdinizsə, mətn publistik üslubdadır, amma axırıncı cümlə, yəni cavabımız budur, axırıncı cümlə. Bunu yazmalıydınız. Çünki orada deyir, unutmayaq ki, körpə fidanları qorumaqla bəşəriyyəti gül bağçasına çevirə bilərik. Çox belə obrazlı, məcazi cümlədir də, məcazi mənalı cümlədir. Ona görə də bədii üsluba aiddir. Deməli, həmin cümləni köçürməliydiniz bura. Fikrimizi də əsaslandırırıq, eləsində də əsaslandırdım. Fikrimizi də yazmalıydıq ki, çünki mətn publistik üslubda olsa da, bu cümlədə məcazilik, obrazlılıq geniş olduğu üçün bədii üsluba aiddir. Vəssalam. Uşaqlar, ümid edirəm ki, hər biriniz istədiyiniz nəticəni əldə eləmisiniz. Sizə bol-bol uğurlar arzu edirəm. Yeni tədris ilində də həmçinin bol şans, hər birinizə uğurlar. Ən əsası da əzmkarlıq və disiplin heç vaxt sizdən əskik olmasın. Özünüzə yaxşı baxın. Növbəti videolarda görüşmək ümidi ilə.